Cemi bir neçe gün evvel Afina ve Ankara birbirine karşı en keskin retorikadan istifade edirdi. Buna bakmayarak Türkiye'de baş veren faciəli zelzeleye göre Yunanistan'ın Xarici İşler Naziri Zindias Ankara'ya gelerek Çavuşoğlu'nu kucaklayıp başsağlığı verdi. Yunanistan Türkiye'ye humanitar yardımlar gönderdi. Sadə Yunanlar ise qonşu yanındayıq deyerek mənəvi destek oldu. Bəli, bu bir siyaset, bir diplomatiyadır. Ama Yunanlar öz insanlıklarını nümayiş etdirməyə bacardılar. İnsanlıq imtihanından üzü ağ çıxdılar. Ve bütün bunların fonunda Türkiye'nin diğer qonşusuna, Ermənistana baxaq. İravan siyasi səviyyədə diplomatiya xatirinə Türkiye'ye dəstək verdi, xilas edicilər və humanitar yardım göndərdi. Məhz buna görə də erməni xalqı, xüsusilə də humanistlikdən bəhbəhlə danışan siyasetçiler hakimiyyəti az qala linç etsinlər. Üz gözlerinden şovinistlik yağan ermenler insanlıktan çok uzak olan fikirler seslendirir. Məsələn, yardıma zəhər koymalıydık ki, daha çok Türk olsun. Zəlzələdə ermeni ölmüyübsə Türklere yardım da etmeyek. Paşinyan Türk'tü deyə kardeşlerine yardım edir. Biz ermenler düşmene yardım əli uzatmarıq. Xarici İşler Nazirliyi səviyyəsində başsağlığı kifayət idi. Yardım göndermek, Paşinyan tərəfindən başsağlığı vermek nədir? Ölən Türk'dürsə zərər yoxdur vs. Bu fikirlər demək olar ki, hər gün erməni mediasında və Telegram kanallarında yayılır. Onlar hakimiyyətə çağırış edib, xilas edicilərin İravana geri qayıtmasını tələb edirlər. İnsanlığa sığmayan bu ifadələr sadəcə erməni vətəndaşlarının deyil, din xadimlərinin simasında da özünü göstərir. Başlıca qayəsi barışa aparmaq, birlik yaratmaq olan dinin altında maskalanan erməni apostol kilisəsinin katolikosu 2. Qaregin faciədən bir həftə keçməsinə baxmayaraq, hələ də Türk xalqına başsağlığı verməyib. İkinci Qaregin belə bir faciəni fürsət bilib, qonşuya sülh kapısını açmağa səsləmədi. Onun 2008-ci ildə Roma Katolik Kilisəsinin rəhbəri, 16-cı Benedikin dəvəti ilə Vatikanda olarkən sülhə deyil, bütün dünya ölkələrini Osmanlı İmperiyasında 1915-ci ildə saxta erməni soyqırımını tanımağa çağırmasını xatırladıqda səssizliyi təəccüb doğurmur.